Qənimət bəy, Avropa Parlamentinin Azərbaycanla bağlı qətnaməsi çoxdan hazırlanırdı. Və çox samballı bir sənəd hazırlayıblar. Qətnamə hələ mart ayının 14-də səs vermədən keçəcək, amma Xarici Siyasət Komitəsində artıq böyük səslə keçib. Və ona görə şübhə yoxdur ki, qətnamə ümumi Avropa Parlamenti tərəfindən də qəbul olunacaq. Həddindən artıq böyük, detallı bir sənəddir. Mən hələ ilkin nəzər yetirmişəm. Daha da ciddi, öyrənilməli sənəddir. Və mən bəzi diqqətimi çəkən məqamları burada danışacağım. Amma açığı hesab edirəm ki, o qədər böyük, əhatəli və Avropa Birliyinin Azərbaycan siyasətini ifadə edən bir sənəddir ki, mümkün olsa siz bu mövzunun bilgiləri ilə təzədən bu mövzuya bəlkə də ayrıca proqram həsr eləməyə hətta dəyər. Bir sualla danışılası məsələ deyil, həddindən artıq geniş bir sənəddir və bizim üçün çox vacibdir, əziz həmvətənlər. Bax, bunun altını cızmaq istəyirəm. Dünyanın əsas iki güc mərkəzindən biri də Avropa Birliyi və bizim coğrafiyamız üçün ən etkin bir birlikdir. Bu sənəd də göstərir ki, Avropa Birliyi artıq perspektivdə bizi də özü ilə birlikdə siyasi coğrafiyada görmək istəyir. Və bu sənəddə nələr var? İlk növbədə onu vurğulayım ki, sənəddə əlbəttə ki, ölkənin demokratik qüvvələrini məmnun edəcək çox sayılı məqamlar var. O barədə danışacağım. Amma eyni zamanda bizi məyus eləyən məqamlar da var. O barədə danışacağım. İlk növbədə insan hüquqları və demokratiya ilə bağlı bu sənəddə nəzərdə tutulmuş müddəaların ən vaciblərini vurğulayım. Ən vacibi Avropa Parlamenti, Avropa Təhlükəsizlik və Siyasət deməli, qurumuna, belə deyək ki, bizim üçün başa düşülən şəkildə Xarici İşlər Nazirliyinə tapşırır ki, Azərbaycanda insan haqlarını pozan, sifarişli qərarlar verən, repressiya aləti olan vəzifəli şəxslərə qarşı ünvanlı sanksiyalar tətbiq olunsun. Yəni, Avropa Parlamenti artıq yaşıl işıq yandırdı və sanksiyaların verilməsini Avropa Birliyi Şurasından alıb veriblər artıq birbaşa nazirliyə, komissarlığa və artıq Avropa Birliyində, məsələn, Azərbaycan hakimiyyətinin dostu Orbanın veto tətbiq eləmək imkanı yoxdur sanksiyalarla bağlı. İşçi qaydada, deməli, sanksiyalar tətbiq oluna biləcək. Bax, bu özü çox ciddi bir hadisədir. İkincisi, Azərbaycandakı siyasi məhbuslarla bağlı ciddi narahatçılıq ifadə olunur və onların hamılıqla azad olunması tələb olunur. O cümlədən diffamasiya ilə bağlı məsələlərin həlli tələb olunur. Azərbaycanda media haqqında qanunun qeyri-demokratik olması vurğulanır və onun dəyişdirilməsi tələb olunur. Azərbaycanda vətəndaş cəmiyyətinə qarşı olan təqiblərin dayandırılması tələb olunur. Və çox mühüm bir məsələ Azərbaycanda siyasi partiyalar haqqında bu yaxınlarda qəbul edilmiş o mürtəci qanundan hədsiz narahatçılıq ifadə olunur. Azərbaycan hakimiyyətinə çağırış olur ki, Azərbaycanda siyasi partiyaların mövcudluğuna, qeydiyyatına əngəl yaradan bu qanundan kənarlaşsın, o qanunu beynəlxalq standartlara uyğunlaşsın və ATƏT-in ODİR ofisi ilə və Avropa Şurasının Venesiya Komissiyası ilə işləsin və onların tövsiyəsi əsasında artıq bu qanun repressiv qanun olmaqdan çıxsın. Avropa Parlamenti Azərbaycanda sərbəst toplaşma azadlığının olmamasını qınıyır və Azərbaycan hakimiyyətindən tələb edir ki, Azərbaycanda sərbəst toplaşma azadlığı təmin edilməlidir. Azərbaycan vətəndaşlarının birləşmək hüquqları təmin edilməlidir. Azərbaycandakı sifarişli həbslər, işgəncələr, qeyri-insani rəftar dayandırılmalıdır. Azərbaycanda hüquq müdafiəçilərinə, vəkillərə olan baskılar dayandırılmalıdır. Bütün bunların hamısını çox detallı şəkildə, çox böyük sənəddir. Hamısını Avropa Parlamenti Azərbaycan hökumətindən tələb edir. Avropa Parlamenti Azərbaycan hakimiyyətindən beynəlxalq standartlara uyğun seçki keçirməyi tələb edir. Və həddindən artıq ciddi tələblər var və açıq-aşkar görünür ki, Azərbaycandakı vəziyyət ciddi monitoring olunur. Buradakı bütün problemləri bilirlər, o problemlərin həll olunması üçün Azərbaycan hakimiyyətinin qarşısında şərtlər qoyurlar. Eyni zamanda
Avropa Komissiyasının, yəni Avropa Birliği hökumətinin qarşısına da şərtlər qoyurlar. Çox açıq şəkildə deyirlər ki, Azərbaycanla Avropa Birliyinin arasında hazırlanan o strateji tərəfdaşlıq haqqında saziş yalnız o halda imzalana bilər ki, Azərbaycan insan hüquqlarının təmin olunması, siyasi məhbusların azad edilməsi, demokratik təsisatların inkişafı, hüququn aliliyi baxımından əhəmiyyətli irəliləyiş əldə edəsin. Əhəmiyyətli irəliləyiş olmayacağı təqdirdə Azərbaycanla münasibətlərin dərinləşməsindən söhbət gedə bilməz. Bunu çox açıq şəkildə ifadə edirlər. Digər tərəfdən də Azərbaycanın geopolitik mövqeyinə qiymət verirlər. Azərbaycanın Avropa üçün bir enerji mənbəyi kimi önəmli vurğuluyurlar. Azərbaycanın coğrafi önəmini vurğuluyurlar, məsələn, Avropa Birliyi ilə Orta Asiyanın arasında körpü olaraq. Orta dəhliz proyektindəki rolunu vurğuluyurlar. Amma bütün bunların hamısını vurğulayandan sonra da açıq ifadə edirlər ki, geosiyasi mövqeyinin önəminə baxmayaraq Azərbaycan dünyadakı mövcud idarə etmə qaydalarına uyğunlaşmalıdır. İnsan haqları universaldır, demokratiya hər yerdə bərqərar olmalıdır, o cümlədən qonşuluğumuzda olan Azərbaycanda da. Bu qətnamədə başqa bir sıra mühüm məqamlar da var. Onları da vurgulamak istəyirəm və sonra da bizi məyus edən məqamlar haqqında məlumat vermək istəyirəm sizə. Əvvəla, məsələn, çox yaxşı haldır ki, İranın Azərbaycan sərhədində təlimlər keçirməsi və Azərbaycana təzyiq etməsi Avropa Parlamenti tərəfindən birmənalı şəkildə qınanılır və Azərbaycanın ərazi bütövlüyünə Avropa Parlamenti birmənalı dəstəyini ifadə edir. Bu çox yaxşı haldır, çünki çox təəssüf ki, bizdən asılı olmayan səbəbdən qonşuluğumuzda, İranda vəziyyətin yaxın günlərdə gərginləşəcəyi gözlənilir. Hətta müəyyən hərb ssenariləri də var. Və bu baxımdan Avropa Birliyinin bizim ərazi bütövlüyünə sahib çıxması, Azərbaycandan təqribən əlini çək tipli İrana mesaj verməsi, həm də qətiyyətli bir mesaj verməsi bizim maraqlarımıza tamamilə uyğundur. Avropa Birliyi açıq-aşkar ifadə edir ki, Azərbaycanın Rusiya ilə münasibətlərindən narazıdır. Azərbaycanın Rusiya ilə müttəfirlik etməsini bir mənalı şəkildə açıq bir dillə qınayır Avropa Parlamenti. O müttəfiqlik sazişi ki biz imzalamışıq, biz deyirdik ki, dəvəquşu kimi başı quma soxmaqla gizlənmək mümkün olmayacaq. Bütün dünya görür ki, işğalçı ilə müttəfiqlik sazişi imzalayırsınız. İndi bugün Avropa Parlamenti bunu açıq səslə, açıq mətnlə ifadə edir ki, Azərbaycanın işğalçı Rusiya ilə müttəfiq olması qətiyyən məqbul deyil. O cümlədən Azərbaycanın BMT-dəki səs vermələrdə qaçıb gizlənməsi siyasəti bir mənalı şəkildə pislənilir Avropa Parlamenti tərəfindən. Və nəhayət Azərbaycan-Ermənistan münaqişəsi ilə bağlı. Azərbaycan-Ermənistan münaqişəsi ilə bağlı da bizi qane eləyən bir sıra ədalətli mövqelər var. O cümlədən xüsusi olaraq vurğulanır ki, münaqişə Azərbaycanın və Ermənistanın ərazi bütövlüyü şərti ilə öz həllini tapmalıdır. Bu sənəddə də 91-ci ildəki Almata bəyanatında göstərilən, yəni Azərbaycan və Ermənistanın SSR-dən sonrakı sərhədlərinin toxunulmazlığı, başqa sözlə Qarabağın Azərbaycan ərazisi olması ilə bağlı müddəalar öz əksini tapır. Ermənistandan tələb olunur ki, üçtərəfli sazişə uyğun olaraq 9 noyabr 2020-ci il sazişi nəzərdə tuturlar. Söz vermişsiniz ki, Naxçıvanla Azərbaycanın digər regionları arasında kommunikasiyalar açılacaq, o kommunikasiyaları açın bir zəhmət. Onu tələb edirlər Ermənistanla. Amma çox təəssüf ki, bizi məyus edən məqamlar da var bu sənəddə. Və bu məqamlar əsasən Azərbaycan hakimiyyətinin yaratma siyasəti ilə meydana çıxıb və o sənədə daxil olub. Əvvəla, çox təəssüf ki, ötən ilin sentyabrında sərhəddə baş vermiş o döyüşlərə görə Azərbaycan tərəfi çox açıq və birmənalı şəkildə qınanılıb. Biz zaten o zaman deyirdik ki, bu dəyməz ki, bir halda ki, onsuz sərhəddə delimitasiya, demarkasiya olacaq. Bu sərhəd toqquşmalarına bir neçə yüksəkliyə görə belə bir bizim 80-dən artıq şəhid verməyimiz, üstəlik də dünyanın dilinə dişinə düşməyimiz səhvdir. O zaman biz deyirdik mi biz? İndi görürsünüz, çox ağır Azərbaycan tərəfinə bu məsələ ilə bağlı qınarlar var. O cümlədən Laçın yolunun açılması ilə bağlı bir mənalı tələb var. Əslində, bilirsiniz, onlar da çox da qınamaq olunur. Azərbaycan hakimiyyəti özü BMT məhkəməsində məktub göndərib ki,
Biz üzerimize düşeni eləyəcəyik. Biz öhdəlik götürmüşük 2020-ci il 9 noyabrında. Biz o öhdəliyi yerinə yetirəcəyik və humanitar məqsədlərlə dəhliz işləyəcək. İndi bunlar da deyirlər ki, açın bir zəhmət həmin o dəhlizi. Humanitar məqsədlərlə dediyiniz, üzerinizde öhdəlik götürdüyünüz. O öhdəliyi kim götürür? Mən mi götürmüşəm? Hansısa müxalifətçi mi götürüb o öhdəliyi üzərinə? İlham Əliyev heç kimlə məsləhətləşmədən 9 noyabr gecəsi o öhdəliyi götürüb Azərbaycan adından üzərinə ki, biz 5 kilometrlik ərazidə heç bir müdaxilə eləməyəcəyik. Nəzarət buraxılış məntəqələri filanı qoymadan Qarabağdakı ermənilərlə Ermənistanın arasında nəzarətsiz gediş-gəlişi təmin edəcəyik. O öhdəliyi götürüb, indi tələb edirlər ki, onu yerinə yetirir. Sonra məyus edici məqamlar neler var? Məsələn, yenə də münaqişənin nizama salınması ilə bağlı vurğuluyurlar ki, BMT'nin, ATƏT'in yekun aktının əsas prinsipləri əsas götürülməlidir. 3 və 3 prinsip başlayıblar sadalamağa. 3 prinsip nədir? Sərhədlərin toxunulmazlığı prinsipi, çox gözəl. Hərbi vasitələrdən istifadənin dayandırıb imtina edilməsi, bu da normal. Və öz müqəddəratını təyin etmə. Öz müqəddəratını təyin etmə artıq gəlib çıxıb Avropa Parlamentinin sənədinə. Bilirsiniz, haradan gəlib çıxıb? Açıq yazıblar orada. 2009-cu ildə Minsk qrupunun həmsədirlərinin tərəflərlə razılaşdırdığı sənədin əsasında. O sənəd 2009-da biraz orta və yaşlı nəsil xatırlayacaqlar. Biz o zaman sos siqnalı verdik Azərbaycan cəmiyyətinə. Biz dedik ki, çox böyük səhv elədi İlham Əliyev həmin bu Madrid prinsipləri. Sonra da yeniləşdirilmiş Madrid prinsiplərinə razılıq verdi. Həmin sənədlərdə Azərbaycan tərəfinin razılığı ilə nəzərdə tutulmuş müddiaları bugün çıxardıb qoyurlar bizim qarşımıza. Əlbəttə ki, bizim üçün xoş deyil bu vəziyyətin yaranmağı. Və biz bilməliyik ki, bir halda ki, Azərbaycanın bu günləri imici bundan ibarətdir ki, Avropa Parlamentində Azərbaycandakı korrupsiya ilə bağlı nə qədər müddialar var? Azərbaycandakı məhkəmələrin sifarişli və kompetensiyasız olması ilə bağlı nə qədər müddialar var? Azərbaycandakı idarə etmənin tənqidi ilə bağlı nə qədər müddialar var? Yəni, hər şeydən xəbərləri varsa və biz bütün dünya tərəfindən artıq Yemen və Myanmarla müqayisə olunacaq, Cibuti ilə, Eritriya ilə assosiasiya olunan, Kuba ilə assosiasiya olunan, Türkmenistanla assosiasiya olunan 16 ən qeyri demokratik ölkədən biri oluruqsa, təbii ki, bizə münasibət pisləşəcək, dəyişəcək və çox təəssüf ki, burnunun oduna yaş da yanır belə məqamlarda. Azərbaycan hakimiyyətinin apardığı o səhv siyasət dövlətin maraqlarına da zərbiyə çevrilir. Ona görə də Azərbaycan hakimiyyəti başa düşməlidir ki, durub Belarus kimi, Rusiya kimi, Suriya kimi o yolu seçib Avropa Birliyi kimdir, onlar özünü nə zənn eləyirlər, bu ritorikanı seçmək yox, ciddi şəkildə islahatlara başlamaq lazımdır. Başqa yolu yoxdur. Artıq yolun sonu gəlib çatıb, divar qutarıb, artıq mütləq dəyişikliklərə getmək lazımdır. Dünya belə tələb edir, Azərbaycan xalqı belə tələb edir və Avropa Birliyinin bu qətnaməsi çox ciddi bir mexanizmdir, rıçaqdır ki, Azərbaycan hakimiyyətindən bütün hüquq və azadlıqların, demokratik seçkilərin keçirilməsinə qədər sərbəst toplaşma azadlığına, pluralist çox partiyalı sistemin formalaşmasına qədər, azad medianın formalaşmasına qədər hər şey öz əksini tapsın. Hə, yeri gəlmişəm, Qərimət bəy, sizi də unutmayıblar. Qətnamədə Avropada fəaliyyət göstərən jurnalist və blogerlərə qarşı Azərbaycan hakimiyyətinin törətdiyi əməllər də öz qiymətini alıb və Evropola, Avropa polisinə tapşırılıb ki, Azərbaycan hakimiyyətinin xaricdə fəaliyyət göstərən jurnalist və blogerlərə qarşı qanunsuz təqiblərini xüsusi diqqətə götürsün. Görürsünüz, hər şeydən xəbərləri var. Boş yerə, dəbaquşu psixologiyası ilə başı quma soxmaq lazım deyil. Dünya hər şeyi görür, ona görə də bütün bu qeyri-qanunlu fəaliyyətləri dayandırmaq lazımdır və dünyaya nəhayət bu ölkənin qapılarını açmaq lazımdır.